Bugün yel çarşembesidir. Tağadımdan küley oyadan çarşembede kız gelinler yel babaya üst tutar. Ay yel baba, yel baba. Kurban sene gel baba. Taxılımız yerde kaldı. Yaxamız elde kaldı. Ay yel baba, yel baba. Kurban sene gel baba. Yel isti nefesiyle torpağı oyadır, ona yeni can verir. El arasında yel çarşembesine küleyli çarşembe. Küley oyadan çarşembe. Yelli çarşembe de deyirlər. Yelli gelen bahar teravet getirir. Yel çarşembesində yel bütün dünyanı dolaşır. Gəzip dolanan suyu, odu hərəkətə gətirir. Yel toz basan arzuları təzəliyir. Yazın gəlişindən xəbər verir. Təzələnən bahara xoş gəldiniz. Yel çarşembeniz mübarək.